Hamı deyər meyxana ustad olmaz, sənətdən kənarlaşanda yad olmaz. Gərək rəqibi sözüylə öldürəm mən, arada zarafat eləyəm, güldürəm mən. Əbərfəzi kişi kimi böyüdürəm mən. Ümid edirəm xeyirsiz övlad olmaz, ümid edirəm xeyirsiz övlad olmaz. Hamı deyər meyxana ustad olmaz. Hey. Həmişə düşür çarmıha, sən mənim sözlərim də sözlə olub, tam mənim şirinmə şübhə etməsən mənim. Kişinin oğlu kişi olar, arvad olmaz. Kişinin oğlu kişi olar, arvad olmaz. Biten Gonca Gülen.